ve hazırda Mədəniyyət Qəzetini təbrik etmək üçün hörmətli professora söz verəcək. Xalq artisti Canan Əli Əkbərov. Buyurun, Canan Əli müəllim. Space'in bu müqəddəs efirindən gözəl xalqımızı salamlayıram. Və bugün tarixi bir gün yaşayırıq. Sevinirəm ki, uzun illər Nigar xanımla onun rəhbərliyi etdiyi ilk öncə Ümid Xeyriyyə Cəmiyyətindən bugünə qədər biz yol gəlmişik. O yol biraz da bərkiyib, biraz da həyata yaxşı vəsiqə alıb. Sizin işgüzarlığınızın son illəri gözümün qabağındadır. Sizə hər noy hörmət, ehtiram yaraşır. Mən bunu tam səmimi deyirəm. O ki, qaldı bizim bugünkü bu gözəl, nəfis tərtibatlı mədəniyyət qəzeti, əlbəttə bizim Mədəniyyət və Turizm Nazirliyimizin və onun bilə vasitə rəhbəri Cənab Əbülfəz Qarayevin birbaşa, nətər deyərlər, təşəbbüsü, dəstəyi bu qəzetin bu cür xalqa çatdırılmasında böyük önəmi vardır. Biz buna sevinirik və sevinirəm ki, mən də bu qəzetin abunəçisiyəm. Mədəniyyət xadimləri arasında birinci olmasam da ikinciyəm bu qəzetdə abunə olan bir şəxs kimi. Və bu qəzeti oxuyanda sevinirsən ki, çox əsirlik mədəniyyətimizin tərcümanıdır bu qəzet. Bu qəzet xalqımızın mədəniyyətini, onun önəmli şəxsiyyətlərini gündəmə çıxaran, onlar haqqında müsbət fikir söyləyən, onları xalqa bir daha yaxından tanıdan bir qəzetimizdir. Bu qəzet hər birimizindir. Bu qəzet ölkəmizin, mədəniyyətimizin, dövlətimizin, mədəniyyətinin nətəriyyəli qabarıq şəkildə xalqa çatdırılmasında, dünya Azərbaycanlılarına çatdırılmasında çox böyük əhəmiyyəti vardır. Biz sevinirik ki, ölkəmizdə bu nəfis tərtibatda bu qəzet çıxır və biz bundan bəhrələnirik. Bu baxımdan həmişə oxumazlar ki, bir dəfə danışasan gələk. Sevinirəm ki, Space Telekanalı sizin əməyinizə böyük qiymət verib, sizin qəzetinizin işıq üzü görməsinin 19-cu baharını qeyd edir. Bu baxımdan biz də sizə qoşulub gəlmişik və biz sülhə səs veririk. Bəli, doğrudan bu çox böyük bir əhəmiyyət kəsb edir. Space Telekanalı buna bütün dünyaya cəhd salır ki, bugün bizim mədəniyyətimizin bu aparıcı qüvvəsi olan bu qəzet bugün gündəmdədir, sevilir, seviləcək də. Arzu edirəm ki, nə ki 19, 19 hələ malışdır, balacadır. Arzu edirəm ki, 109 yaşınızı da elə birgə qeyd edək. Həmin təcrübə inşallah, çox sağ olun. İnşallah ölkəmiz günü gündən çiçəklənir, ölkəmiz günü gündən töhrə atır, ölkəmiz günü gündən işığa qərq olur. Bu qərq olunmuş ölkədə biz özümüz də işığa qərq olunuruz. Buna görə sevinirik ki, rəhbərimiz gözəl, prezidentimiz gözəl, musiqimiz gözəl, mədəniyyətimiz gözəl bir xalq olaraq birimizə dəstək verib, həmişə birimizi arayacaq. Çox sağ olun, Canan müəllim. Təşəkkür edirik. Biz davam edək və sözü verək Respublikanın xalq artisti Ağa Səlim Abdullayevi. Hələ ki, onu eşitməmişik. Buyurun. Çox hörmətli Nigar xanım, mən də bütün bu təbriklərə qoşuluram. Yəni, bugün sizin bayramınızdır. Mən sizə bu çətin işdə, yəni bu redaktorluq işi çox çətindir. Sizə bu çətin işdə, sizə, kollektivinizə müvəffəqiyyətlər arzulayıram və özünüzə də can sağlığı arzulayıram. Çox sağ olun. Bayramımız mübarək olsun. Çox sağ olun, çox təşəkkür edirik. Bu halda biz bir balaca söhbətə fasilə veririk, çünki hazırda ifasiyyə təqdimi olunacaq, amma daha sonra gördünüz, amma hələ eşitmədiniz, qonaqlar mütləq təbriklərini səbəbkara çatdıracaqlar.